Salam aleyküm, hörmətli izləyicilər. Bu günlərdə bir axıdan damı təmir eləməyə gəlmişik. Damı vəziyyətini gündə də bir dənə çəkir, bundan göstərir. Əvvəldən izləyənlər bilir, bu damı bir dəfə təmirə gəlmişik. Yeni axıdır. İndi hal-hazırda bunun ön tərəfinin damı öküyünü dəyişəcəyik. Bərbat bir vəziyyətdədir. İnşallah ki, bu işin də öhdəsindən uzaq çıxarır. Bir dənə yaxından çək göstərir. İnşallah ki evin ön tərəfini dəyişəcəyik. Dörd tərəfində imkanı çatmadı ona görə. Həm də o bir səhvlərdən elə bir problem yoxdur. Bir-iki yerdən axıdan yeri var, o bir səhvlərdə onları da düzəldəcəyik. Allahın köməkliyi ilə. İnşallah ki axıtmaz. İnşallah işin davamında səkirib sizlərlə tanış edəcəyik. Zaman çəkib. Bax. Hamısı atılıb. Zabantı çəkməyin də öz qaydası var. Hörmətli izləyicilər. Zabantı çəkərkən boy açıb çəkmək. Zabantı çəkəndə balaca-balaca. Hər balları düşdükcə qıraqları sıxa-sıxa 30-30-30-a gedir. Bir də ki, bu zabantlar çox keyfiyyətsizdir. Çox həddindən artır. Bu dəqiqə bazarda ən yaxşı zabant Ryan Band-ın zabantıdır. Bu bəlkə də bir 4 ildir bunun üstündədir. Yəni bunu indi buradan freyzaqla qaşıyardı. Amma balanı düşündədir. Yatırmıyor. Baxın, damı sökürük sizə axıtma səbəblərini tapırıq. Görürsünüz burada suyun izi. Burada suyun izi. Bu yuxarıdan üst qapanmanı bağlayıb. Bu əyrilikləri örtbasdır eləmək üçün. Üst qapanmanı da bağlayarkən, bax burada görürsən, serepitsanı deşib və onun altındakı Aranovu, su kanalını deşib. Bu Aranovun, videoda yaxşı düşür, düşmür bilmirəm. Bu ortası haradasa gəlməlidir, bir 10 santı sola. Ki buradan da gələn su, buradan da gələn su. Uklondan ortadan axsın gəlsin. Burada Aranovu çəkib qaldırıb yuxarı qoyub sağa. Yəni buradan gələn su basır, bu deşiklər var. Hansı ki bu yuxarıdan üst qapamanı vurarkən deşib, o deşiklərdən vurur, gedir. Baxın vəziyyətə, baxın vəziyyət azan-zağlıdır. Həqiqətən də inşallah ki heç kimə belə ustalar qismət olmaz. Düzdür, dəmirimiz zəifdir, nazikdir, amma dəmir zəif də olsa o demək deyil ki usta öz işini səhlənkar görməlidir. Zəif olsa, nazik olsa o dəmir əzilə bilər axıtmağı.
O sudan artıq bir səhlənkarlığıdır. İnşallah ki, biz elə səhlənkarlığı eləməliyik Allahın köməkliyini. Hər şeyi dəqiq eləyərik. Evin axıtmağa dayanır. Hələlik. Hörmətli izləyicilər, baxın. Serepitçanı necə otuzdurub. 4 barmaq, yəni baş barmağını da çatsanların verinə 5 barmaq girir ora. Əslində bu serepitça tam yapışmalıdır. Burada necədir? Burada da düzdür, səhv otuzdurub. Burada görürsünüz, bir barmaq ancaq girir. Əslində bu olmalı deyil. Bunun qoyduğu yerə baxın, şurubun yerinə bax. Bax, yəni bu... Nə bilim valla. Allah öz əmin ustanı islah eləsin inşallah. Bir də belə işlərə girişməsin. Heç kim də bədbəxt eləməsin. Baxın, hörmətli izləyicilər. Baxın, bax. Bunu yəni... Nə bilim valla. Bəliyib də yəni, açıq. Aydın bunu bəliyib. İnşallah ki, Varanovların işlənməsini bir-bir sizə çəkib göstərəcəm. Bax. Kəsil gətirib başları açıq qoyub orada. Vəziyyət bərbatdır. Açıldıqca adamın ürəyi açılır ki, sözdür. Reykaların heç birinin qırağını fərri otuzdurmayıb. İnşallah ki, Allahın köməkliyi ilə uzaq buranı vurub təhvil verərik. Bu da bizim qoyduğumuz Aranov. Bu Aranovların əyri gəlməsində sudanın səhlənkarlığı nə idi? Taxtaların ağzını çəp kəsib, küncün taxtasını otuzdurmamışdı. Ona görə də Aranovun ortası domba qalırdı. Buranı da baxın, kəsdik, otuzdurduq, tam klik elədik. Getdi o biz kanala da oturdu. İnşallah ki, səhər qubbasını vuracaq, seripsasını vuracaq. Kleyini bol vurduq. Düzdür, orada elə bir su olmur. Ancaq yenə də hər ehtimala qarşı yəni vurmaq lazımdır. Çox ustalar deyir ki, əşinə olacaq, Aranovda da qoyuram, qardaş. Bax, sonra da problemlər budur. Taxtanı çəp kəsib otuzdurmayıb. Bu taxta çəp kəsilməli idi. Oturmalı idi küncə. Çünki buradan keçən ox gəlir burada dayanır, dirənir. Və burada da Aranov şişməlidir. Aranov şişir. Buradan gələn su təziqlə, bu hissədən gələn su təziqlə tökülür aşağı. Burada biraz da toz torpaq yığılandan sonra nəmliyir verir içəri. Bunların hamısı bugün üçün olmasa da sabah üçün axıtma ehtimalıdır. Bu buradan tam kəsilib, vurulmalıydı bu taxtaya. Kəsməyibdir, inşallah biz sabah kəsərik buraraq. Yəni burada gətirib, qardaş çıxardı bana, bu gəlməliydi, bura kəsişməliydi ki, buradan Aranovun orta xətti keçsin. Bunun arxasını otuzdurmalıydı, bunun ortasına, sağ olsun, salıb altına. Ona görə də baca qıraqdan buruq görsənirdi. İnşallah ki, işlərimizin davamını da çəkib sizlərlə tanış edəcəyik. Hələlik bu qədər. Aranov işlədik. Baxın. Tam necə lazımdır. Yəni, ney vuruldu. Yanının qubbası vuruldu. Yanının qubbası vuruldu. Havalçamızı uzatdıq. Evin qabağının figurunu uzatdıq. Biraz bir də gəlsin deyə. Hələ ki, işlərimiz davam edir. Hörmətli izləyicilər. Damın ön tərəfini dəyişdik. Yəni, baxın. Təzələdik, kanyokların bir tərəfin bir hissəsini dəyişdik. Allah şükür, hər şey yaxşıdır, qaydasındadır. Sadəcə
Demirimiz biraz kalın olsaydı daha güzel olardı. Şimdi ne diyorsun? Olan budur. Ev yasın dediğine göre demir kırış yapıcına kadar 8000 manata yakın pul kaçtı. Bakın o taraflarında kanyoklarına bakın. Köhne bustanın vurduğu kanyoklardı. Burada bak. Sağ müşteri bazıya bak. Herhalde bu kadar. İnşallah ki Allah eziyetimizi boş vermez. Yığdığımız, düzelttiğimiz damlarda problem olmaz. Allah'ın kömürlüğüyle, səbirle, təmkinle işleyip damımızı təhvil veririk. Bu işten de bu kadar. Herhalde sağ olun.